çox geniş yayılmış psixiatrik pozuntudur. Obsesiya gün ərzində qeyri-ixtiyari olaraq təkrarlanan, gərginlik yaradan düşüncələr, fikirlərdir. Kompulsiya bu fikirlərin yaratdığı gərginliyi müvəqqətdə olsa azaltmaq üçün edilən davranışlardır. OKP-nin bir neçə forması var. Ən geniş yayılmış formalarından biri patoloji təmizkarlıqdır. Bu formadan əziyyət çəkən insanlarda hər bir şeydən ilgənmə olur. Hər hansı bir yerə toxunduqda xəstəlik yoluxar fikrinə bağlı olaraq əlləri dəfələrlə yuma, gün ərzində vaxtlarının çox hissəsini ev təmizliyinə sərf etmə, evə qonaq gəldikdə, qonaqlar getdikdən sonra evin hər tərəfini təmizləmə bu insanlarda müşahidə olunur və buna bağlı olaraq bu insanlar qonaq qəbul etməyi və qonaq getməyi adətən xoşlamırlar. Həmçinin evdən çıxdıqdan sonra üst geyimləri mütləq şəkildə evə qayıtdıqda xəstəlik yoluxar fikrinə bağlı olaraq yuyulmalıdır. Əgər paltar yuyulmasa, növbət dəfə o paltardan artıq bu insanlar istifadə edəmirlər. Çox hallarda bu insanlar özləri üçün tələb etdikləri təmizliyi artıq ailə üzvlərindən, yoldaşından, uşaqlarından, valideynlərindən tələb edirlər və müəyyən müddət sonra artıq ailə daxili diskomfort hissi yaşanır və proses daha da dərinləşdikdə artıq ailə daxili münaqişələr də müşahidə olunur. Hətta ağır hallarda bu insanlarda əllərini çox yumaya bağlı olaraq artıq dermatoloji problemlər, dərdə qızalma, soyulma da müşahidə olunur. OKP-nin başqa bir forması simmetriyadır. Artıq simmetriya formasını əziyyət çəkən insanlar əşyaların simmetriyasına qarşı, yəni aşırı həssas olurlar. Bütün kitab, stol, paltar, ayaqqabı, hər bir şey simmetrik olmalıdır. Əgər simmetriya pozularsa, bu insanlarda aşırı gərginlik, sıxıntı müşahidə olunur. Başqa bir qrup insanlarda isə şübhə kontrol forması müşahidə olunur OKP-nin. Bu insanlar adətən aşırı nəzarətçil olurlar. Evdən çıxdıqdan sonra dəfələr yarı yoldan qayıdıb qapını, işığı, qazı, suyu yoxlama kimi kompulsiv davranışlar bu insanlarda olur və buna bağlı olaraq artıq bu insanlar ya görüşlərə vaxtına gedə bilmirlər və gün ərzində işlərini düzgün planlaya bilmirlər və təbii olaraq bu insanlar üçün bu kompulsiv davranışlar problemlərə gətirib çıxarır. Başqa bir qrup insanlarda dini obsesiyalar olur. Bu daha çox dinə bağlı insanlarda müşahidə olunur. Allaha qarşı, Peyğəmbərə qarşı, müqəddəs kitablara qarşı təhqiramiz sözlər, söyüşlər bu insanların beynində qeyri-ixtiyari olaraq, daim olaraq bu fikirlər təkrar olunur. Və buna bağlı olaraq müəyyən bir müddət sonra bu insanlarda həm günahkarlıq, həmçinin proses daha da dərinləşdikdə ikincili depressiya müşahidə olunur. İlk başda da qeyd elədiyim kimi, obsesiv kompulsiv pozuntu çox geniş yayılmış psixiatrik pozuntudur. İnsanlar adətən bu problemlərə ilk başlarda sərt yanaşırlar. Vaxtında həkimə müraciət olunmurlar. Çox hallarda proses daha da dərinləşdikdən sonra həkimə gəlirlər. Ancaq hər bir halda obsesiv kompulsiv pozuntu müalicə olunur. Müalicəsində həm farmakoterapiya, dərman preparatlarından, həmçinin psixoterapiya danışıqdan istifadə olunur.